Müspet cihetlerle zengin olan bir musiki akşamına hazır mısınız? Yine elitarlığın en yüksek təbəqəsi olan muğam dünyamızda neler baş verir? Arzularımız olmasa, o deməkdir ki, biz ölmüşük. Rəvanə xanım konsert verib, mən niyə verməyim ki? 99% sağlam düşünə bilmir. Sənət dünyanızda, fəaliyyətinizdə hansı yenilikler var? İfa olunmamış yeni gözəl əsərlərimiz var. Gülay hansı Gülay? Gülay var idi, bir dənə oxuyaq. Biz ancaq sənətimizdən danışaq, sən oxuyaq biz, bizimki oxumaqdır. Sevdim, məhəbbətə yetişdim.